Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Sizə bugünləri Elmira Axundovadan danışacağım. Keçmiş deputatdan, Azərbaycan xalqının milyonlarını mənimsəyib bu xanım, əgər xanım demək olarsa, bəli, 1 milyon dollar götürüb Xarici İşlər Nazirliyinə pul götürdüb ki, Ukraynada bunu səfir elan eləsinlər. Bunu da Ukrayna mediası artıq yayımladı və həmən bu şərh bölümünün aşağısında həmən saytın ünvanını yerləşdirəcəyəm və rus dilində bilənlər buyurub izləyə bilənlər ki, necə biz rüsvayçı hakimiyyətin əlində qalmışıq və kölə olmuşuq onlara, Azərbaycanın pullarını mənimsəyirlər və azərbaycanlılara divan tuturlar, azərbaycanlıların pulu ilə gedib Ukraynada səfir olmaq istəyirlər. Elmar Məmmədiyarov indi bilindi ki, New York'da 4 milyon dollara necə evladlarına ev alır. Bəli, bunlar hamısı cinayətkarlardır. Bunlar hamısı dərhal həbs olunmalıdırlar. Azərbaycan xalqının pulunu yiyənlər hamısı qan qusmalıdırlar.